Azərbaycanla Türkiyə arasında daha bir anlaşma memorandumu imzalandı. Memorandumu Azərbaycan tərəfdən Baş Prokuror Kamran Əliyev, Türkiyə tərəfdən isə bu ölkənin Ali Məhkəməsinin Baş Prokuroru Bekir Şahin imzaladı. Tərəflər arasında keçirilən görüşdə qeyd olundu ki, hər iki ölkə arasında imzalanan bu sənəd Türkiyə və Azərbaycan arasında beynəlxalq hüquq əməkdaşlığın gücləndirilməsi, mövcud əlaqələrin gələcəkdə daha da intensivləşdirilməsi, o cümlədən hüquqi əlaqələrin dərinləşdirilməsi məqsədini daşıyır. Mərasim zamanı ölkələr arasında beynəlxalq hüquqi əməkdaşlıq, ekstradisiya, prokurorların təlimi və digər əhəmiyyətli sahələrdə əlaqələrin bundan sonra da uğurla davam etdiriləcəyinə əminlik ifadə olunub. Dövlətlərarası sənədlərin imzalanma mərasimindən sonra Kamran Əliyev və Bəkir Şahinin iştirakı ilə mətbuat konfransı keçirildi və media nümayəndələrinin sualları cavablandırıldı. Bildirildi ki, noyabr ayında Bakıda türk dilli ölkələrin baş prokurorları arasında görüş keçiriləcək. Və biz hələ fevral ayında, 2021-ci ilin fevral ayında Türkiyədə səfərdə olan zaman bu barədə ilkin həmkarım Bəşir bəylə razılığa gəldik və artıq biz Bakıya qayıdandan sonra həmkarımız deməli Bəşir bəy, həm Azərbaycan prokurorluğu bu sahədə fəal addımlar atdı və nəhayət biz bütün Türk Şurasına daxil olan ölkələrin baş prokurorlarının razılığı var, iştiraklarını təsdiq ediblər və ümid edirik ki, bu ilin noyabr ayının 21-24-də rəsmi deyə bilərik ki, artıq bu konferans iş konferans, təsis konferansı baş tutacaq. Həmin deməli konferansın biz nəzərdə tuturuq ki, daimi fəaliyyət göstərən katibliyini yaradaq və onun əsasnaməsi və digər bütün belə deyək də sənədlər, normativ sənədlər imzalanacaqdır. Tədbirin sonunda Türkiyə Ali Məhkəməsinin Baş Prokuroru Bekir Şahin Azərbaycan Respublikasında prokurorluq orqanlarının 100 illiyi münasibəti ilə medalla təltif olundu.